Laçın şəhəri, Zabux, Sus kəndləri. Ermənilərin 30 ildən artıq müddətdə işğalda saxladığı bu məntəqələri boşaltmasına sayılı günlər qalıb. Sosial şəbəkələrdə ermənilərin həmin ərazilərdə vandallığını sübut edən yeni foto və video görüntülər yayılıb. Kadrlarda Laçın şəhəri, Zabux və digər ərazilərdə qanunsuz məskunlaşan erməni sakininin yaşadığı evə od vurması əks olunub. Onlardan biri barbar əməlinə kəndin Azərbaycana geri qayıtması ilə haqq qazandırıb. Evin Azərbaycanlılara qalmaması üçün bel etdiyini bildirib. Digər bir görüntüdə isə Laçında ölən yaxınlarının məzarlarını açdıqları aydın görünür.